Sizə bu həyatda uğurlar arzu edirəm. Ay qamandır, sənin başı qədirib, bizi niyə yetim qoydu? Ağlamasın. Burda 5 keyf balamıza pul apardıq, biz nə qayraq? Hə, nəysə, starşına, hamınıza mülk həyatda uğurlar arzu edirəm. Özüm də sizlə birlikdə. Tamamdır, əzadəm. Canapsan, Paris. Sən hələ mülk həyata qayıtmağa tələsmə. Əskərlərlə sağırlaş gəl, gözləyirəm səni. Allah günahlarımızı bağışlar. Namikdən xəbərin oldu da, getdi qara-qura işlərə qoşuldu, qoyub indi altına X5-i şəllənir o yana, bu yana. Hələ Ruslanı soruşmursan, soruşma, soruşma özüm deyəcəm. Bilirsən də hansı Ruslan? Şəfqənin qardaşı, Şəfiqə də ala, Şəfiqə. Hala işi qutardın. Hadi. Nə qədər elədi borcun? 5 manat. Bu sən 5 manatın, gələ bu da sənə yarad. Dəvətnamədir. Şəfiqə belə. Dəvətnamə deyiləmir. Hörmətli icranir. Sizi hər... Şəla tıklayın tıklayın, bugün menüdə ispan yemək olacaq şəla. Menüdə yəni ki, soğanito, kartavito. O sözü get dədvə deyir də. Başa üçün, hələ bir adını da qoyub, ülvi fan. Yox, bir loban. Kimdir o? Örmətli Quluzadə, Elçin, Elçən oğlu, hərbi çalınışından. Yes! Komandir gəlirəm, komandir! Allah, bu nədir? Biz ara gəl çıxmışıq, bu nədir? Belə konum olar, hə? Alo! Ay qardaşım, bu konum hara atmışsınız siz? Mən gəl çıxmışam dağın başına, belə yer olar, başına dönüm. Nə? Ağ maşın? Qardaş, qəs yemək? Örmətli qəribli nicat, sizi hərbi hissəyə çağırırıq. Nə? Hayır. Biz qayıdırıq. Hayır. Failatu, failatu, failə qalasız. Alo, bəli xanım. Biləməm də borcun var, gətirib verəcəyəm. 50 min nə oldu ki, dırhadır yığırsınız məni? Əliqəmələ hicivi imkan vermirlər axı WhatsApp-da. Hörmətli Rüstəm Ağayev, bəli eşidirəm. Sizi, hərbi hissəyə... Çağırırıq, ulla, tapdım, failatı, failatı, failatı. Xalaqlı, bütün dananı, malı, qaranı, torpağı satdım, 30 nəfər yüz aldım, bıraxdım abaroda, fisyo. Bugündən şirkət başladı öz fəaliyyətinə, Allah qoysa partladırıq. Aha, bu nə xəbər idi, hə? Xalaqlıdan bir xəbər çıxsaydı, görən neçəncilə kim yığışdırıblar, hə, bu pirüslər? Xalaqlı, neçəncilə kim idi? 2009. Ay, nə danışırsan? 30 dənə pirinç almışam, 2007 damısı. Çindin yenicini, bardaşoka bax. Bardaşoka nəyə baxım? Hörmətli Neymət Tor, sizi hərbi hissəyə... Bana çıxdı! Rövşan qabı gəlirmiş, nə oldu? Hayır, tam bunu gəlir, gəlir, qaqa, gəlir, gəlir. Qaqa, mən buldum işləmiri. Hələ, pul işləmiri. Qaqa, bunu niyə işləmiş, o belə bir vasıta işləyir də. İki nəfər döyüsün. Bundan sən oyna, bundan da dostunlarsa gəlir, məxşi. Bu nədir? 2 dəqiqə pul gətirəm, qardaş, gətirəm 2 dəqiqə. Salam, qardaş. Yer yoxdur, qardaşım, yer yoxdur. Bizdə yer var. Bizdə yer var. Azərbaycan Respublikası hərbi komissarlıq, nə, hərbi xidmətə nəmlə çağırırsınız. Böyükücü! Nədir bu kağıdan verilə pulu? Azərbaycan Respublikasının hərbi komissarlığı əsgəriyə çağırışıqdır. Poş, nariyat, bərəkət, ölmək. Dəqiq fikirdir bu qərara gəlməyiniz. Ax, mən istəmirdim bunlar yenə bir araya gəlsinlər. Yaxşı, necə deyirsiniz, sevə olsun. Mamayı! Yoldaş mayor, əskər Mamayev əmrinizə gəldi. Mamayev, en sayılı hərbisi yenidən fəaliyyətə başlayır. İstəyirəm səni oraya zamiyyətə göndərim. Yoldaş mayor, mənim fəaliyyətim orada nədən ibarət olacaq? Səni oraya həkim kimi göndərəcəm. Bundan sonra Mamayev yox, doktor Mamayev olasın. Axı mən... Bacararsan! Bacarmaram! Bacararsan! Bacarmaram! Bacararsan! Eh, komandir, derim neçəli keçdi, yenə bir araya gəldi. Yaman darıxmışdım. Bilirəm, mən də darıxmışdım, qadan qalım.
Qulaq as, gedirsən naryadı yoxluyursan. Yeməkxananı yoxluyursan, bütün əsgərləri bir-bir yoxluyub, gəlib mənə məruz edirsən, yaxşımı? Oldu. Ay sağ ol, yaxın idi, darıxmışdı. Belə yaxın idi, oğlunun sünnət toyuna çağırmadın heç. Attın məni, getdin, sevgim məni bihuş deriyibdi. Əl-Həbibi ləh-ləh belə bihuş. Bala, sən nəsə əxlirsən, təmiz arvad uşaqdan soydum həmənizi. Hətəm oğu yanımdan qovaladım ki, mabir narman əsgər verələr. Bunun icminə bax. Sən saydın ambardakı malları. Bəli, komandir, saydım. Ay, bu hər fasonu alır, nə qədər şükürlü qalıb onu de. 83 dənə şükürlü öz cəmalının sövqində tuğyan eləyibdir. Bu yakinanın ağzına p***a məni qınıyan. Mənlə zulüm müydü düşdüm akşı. Ha, dur get kartoşka soymağa. Əmrini cidra olunur. Cidra olunur, yox, he, olunur. Oldu. Davay. Get qadanı alım, get. Ax, Ətəmov, ax, Ətəmov. Cüvallaq olsan da, yaman diri baş əskəriydin. Oğraş gedəndə də telefonumu fırrat tapardı. Sənə yadıma çıxır, nervlənirəm, təzikim qalxırı. Gedim ondan bir dənə də telegrama yazım, bir şart vurum, görüm, onu tutdura bilirəm. Bön növbət çıxışa. Salam. Salam qardaş, nə lazım, nə yaxşı yəmişdiniz? Gəlmişəm sizin inəngizi vuram. Hə, ağızının danışığını bil, qoçu sənin üçün top satdı, gələn gedən inəsini vursun. Mən bu formada nəyə oxşuyuram? Qəhsava. Sən Allahın, mən apar komandirinizin otağına, gəl, gəl. Ləyənə sənə köşü itin, poğa çüşü. Dediyim kimi, mayor Quliyevin göstərişi ilə buradayam. Ax, Quliyev, nədir axı sənin mənlə davam eləyən bu ədavətin? Nədir axı bu 10 nəfərlə davam eləyən məşəqqət? Nədir axı bu Quliyevin haqsızlığı? Mamayev, gələn ayaqlarına qurban. Məşhur Hicrani? Bəli, bəli, özüdür. Başa düşmədim, Hicrani belə məşhurdur ki? Bəli, bəli, komandir hər gün bizi sırya düzür. Deyirəm, Hicrani kimi qorxmaz, sarsılmaz mərd olasınız. Bunun kimi nümunə adam deyir, yoxdur. Siz də çalışın, Hicrani kimi olun. Sağ ol, Hicrani. Komandir, mən gedim əskərlərin sağlamlığı ilə maraqlanım. Buyur, buyur. Mamayev, Ağayev iğnədən qorxur. Qəriflidə də 2 dəfə iğnə qırılıb qalıb. Bunsə ki, 10 gün özünə gəlir. Hə, Oruzov, deyirəm 3 ildir yoxsan. Yəqin ki, özünə bir şərait qurmusan. Mən elə işimi qurmuşdum da, elə pik nöqtədə məni çağırdılar bura. Deməli, qəribdir, 3 ildir, 3 ildir. Bax, əziyyətimlə, alın tərimlə, nə qohum-əqraba yaxın durmadı, nə ailəm. Alın tərimlə, bax, yıxıldım, qalxdım, yıxıldım, qalxdım. Dırmaşa, dırmaşa, belə dırmaşa, dırmaşa, məqsədimə çatdım. 100% özür, şirkətdən, biznesdən qurmuşsan. Yox, nə biznes, nə şirkət. Deməli, 3 il bundan qabaq, oturub gecə səhərə kimi CV yazmışdım dənə şirkətə. Elə 2-cə gün bundan qabaq cavab gəldi ki, qəbul oldunuz. Mən də bilirsən ki, səbirsiz anam. Səbrim yox, səbrim çatır məndə. Dedim, işləmirəm, abişəm, davay. 3 ildir verdin, CV-nin cavabını gözləyirdin. Hə. Bu hissəyələrin qırılsın. Nə harbi səbirsən, nə ölsən dan alır. Gözləyəmirəm, ha. 1, 2, olmadı. 1, 2, olmadı əsgər. Azam olacaq, mən komandir. Əsgər, mən istəyirəm, sən bayva olasan, jivo olasan. Lan görüm, mütəmadi məşq eləmək lazımdır, məşq. Get, bırak. Şimdi çətini çəkirdin, gör necə yaxşımı yiyəcəndir. 1, 2. Sən özü bilə düşdüm, hə? Bu yazığı nə günə qoysan, tər sopar, ye bunu. Dayan, sat bunu, birini nə vurum, düzəlsin. Bu nə də, nə qarırsan? Krajdanskıda kimsə sənə əmr eləsə, onu nə qararsan? Onun gözü ilə qaşını bir eləyərəm. Ay, sağ ol, bax, bu iğnə sənin kimlərini tısını-pısını yatırtmaq üçündür. Uy, lala! Qorxma, qorxma. Quluzadə, deyirəm, həyat çox qəribədir, hərənin bir cürə xəyal olur. Nə bilim, ay kişi, kimin əvvəli, kimin axırı? Mamayev, demə, demə. O vaxtı mənim də xəyallarım çox gözəl idi. Mamam imkan vermədikəm, o xəyallarımın dalıca. Gül kimi idmanla məşğul olacaqdım. Hansı idman idi ki elə? Bataqlıq futbolu. Sən də zulmuna ləhlət. Cəmaat düz yerdə futbol oynayamır. Sən onu bataqlıqdan ətər oynayasıydın. Bir də mamam niyə qoymadı? Dedi, dəqiqə baş üstün palçıq olacaq, həyalım yox, deyim ona, ona görə qəmədi. Çox gözəl yanaşmadı ama. Mamayev, sənin ən böyük xəyallar nə olub? Deməyin, mənim ən böyük istəyim olub ki, oxuyum, savadlı həkim olum. Çox təəssüflər olsun ki, arzuma çatanmadım. Nə? Sən o bu hər bilə vaxt getmir, balamın canına. Çıxın bir poliyə görün, nə var, nə yox. Ay, ürək! Sigaretin var. Sən qadan alın. Ha. Burada qardaşlıq çeşmir sigaretin var özümə. Vermə. Bəri dur. Bəri dur. Ay Allah. Vur, vur. Ay Allah. Baba deyəcəm. Baba deyəcəm. Ya sifdə. Vay, yandıran yoxdur. Deyəm görüm. Sən bir evə gələsən. Sıxdı məni qəmli şeylər yazılan. Xeyir olsun, aşər. Xeyir olsun. Şahisi yığacaq.
Ürək, bu telefon darbosunu kimdən almışsan sən? Bu telefon... Bir dəqiqə saxlayın, mən sual sual verirəm. Telefon darbosunu kimdən almışsan? Telefon, okey. Mən ağına bozuna baxmıram, ha. Görə adına qaç gedir, ha. O da, Oğlum, haydi, dur görüm, ha. Əskə. Üzərlük nə deyir, söz eşmirsən, deməm duraq, ha. Beş, uyayma. Balayın başına dönüm, məni bırax, gedim qadan qalın. Orucu, ay orucu, bala, bax, gizirin telefonun əsgəri döyüb əlindən almışsan, şairdən, qulaqlıyı varmışsan. Gedib qardaşını buduyub sigert almışsan, düzdürmü? Girib kaptorkanı yarıb çıxmışsan, mən bu quluzadənin əlinə sənin nətər alım, oğur. Düz deyirdi, ana, bər bax, deyirəm, mən harada mıyıq əsgər var, onu versin. Bu sallat məndə olsa var, bir köp olu sükşon qoğrayanmaz. Sənin nə dərdin sükşonlu, deyə acizir. Və buranın dembili mənəm, fikir verirəm ki, hərə bir-birini qoyur 11-ə. Bilmirəm bu nə məsələdir, yoldaş adam bir-birini 11-ə qoymaz, ayıbdir. Bu quluzadədir, nə nemesdir, mama evdir, bundan hamısı gəldi gedər, deyə bura. Bizə qalan özümüz olar. Əsgər, əsgərin yanında olmalı. Əsgər, əsgər, əsgər. Oya. Quluzadədir, nə nemesdir, mama evdir. Bu nədə? Bir saatdir bir quranlıq söz danışan, bu sən ağıllanmadın, da düzəlmədin. Gələk aparım, yenə gedək, xoruna çırpılmaq istəyirsən, qışqırdım sən orada. Bunun başına xoruna soğumaq lazım. Tuşa, sözdən xoşum gəldi, ona görə saxlayıram, axşam qulaq asırım özü. Hicrani, mən sənə yeməkxanada nə dedim, yadındadır o. Qardaşlar, mən öz öhdəmə düşəni yerinə yetirirəm. Elə bilərsiniz, birdən xəbərçilik sad edirəm, ha, canım üçün elə deyil. Yox, həqiqəti, sən bu bölükdə ən axırıncı adam olarsan ki, xəbərçi olursan, bax, xəbərçi mənəm, qardaş, bilin. Mənəm, nə bilim, budur, amma sən qəti. Kərimov, xahiş eləm, sözü ağızdan çıxardanda əhəlləşdirib çıxardan. Bəxt deyirsən ki, mən belə dembil, mən belə idarə, qoçu olan yerdə var, ha, denənə. İdarə də özüməm, dembil də özüməm, laf belə gəl, get də özüməm. Bir dəqiqə saxlayın, əranızda ən qolu güclü kimsə bölüyü o idarə eləsin, yəni mən. Əsarı, bu dəqiqə səni qaldıracam, ha. Qardaşlar, gəlin belə eləyək. Aramızda ən hörmətli kimdirsə, bölüyü da idarə eləsin. Baxın, səs vermək eləyək, kimin səs soğuk oldu da bölüyü idarə eləsin. Mən razı. Ay, Nujenin aramızda bir dənə hörmətli oğlan çıxmadı. Əslində, mənim bir səsim var idi. Ay, qəribli, sən niyə səsini icranı edirdin? Siz bilməzsiniz, mənə görə yaxşı olanlaşır, tamam başqanım. Durun, cəhənnəm olun burdan, vabşi. Xəyal qırıqlığına uğramışam burdan. Bundan sonra heç kim mənim deyəsə ki, istəməsin, ha. Vuruş deləyəcəm səni. Qoçu, niyə belə qəddarsan? Mən qəddar deyiləm. Uşaqlar çandırdı. Hicrani, bu adın çəkmək istəmədiyim adam var, Kim, Abdullayev? Ta mən elə özüm deyərdim lan, ha. Bəri bax, bu da sən vızqır dolub, yedif, yoxdur. Başa düşmədim, mən xəbərçisi adam. Bu nə danışıqdır, Hicrani? Duranə kimi quyruq bulamırdın, çünki mən yeməkxanan əsgəri götür. İndi nə oldu? Hicrani yox, sanitar Hicrani. Artıq doktor Mamayev məni öz yanına köməkçi götürür. Bundan sonra tibb məntəqəsinin əsgəriyəm. O Ağayev, o da sən. Gedin nə bilirsiniz eləyin. Öpdüm. Vay, sağ ol, sağ ol, nə olar, heç öp yox. Komandir, onun başını bıraxı. Bir dənə təzə şeir yazmışam, səhət bir dənə qəşən şeir deyim, əhval ruhuyun düzəlsin. İnanmıram düzəldəsən, ta da kör yazsan, amma denəm, vaxt getmiş. Ödeyim bir dənə baxasan. Denəm. Bir qızı sevirdim, cavan yaşımda, çıxıb oturmuşdu mənim başımda, qardaşı Saltonu vurdu qaşımda, o gündən dünyanı çorunu görürəm. Sevgidə hər daşım ağırdı mənim, anası qulağıma bağırdı mənim, atası üstümə çığırdı mənim, o gündən dünyanı çorunu görürəm. Soyuqdu qızmışdım, yayıma bənzər. Makiyajı meşədə ayıma bənzər, bu nə gözəllikdir dayıma bənzər. O gündən dünyanı çolunu görürəm. Ardasa qəşəmiqa, o qəşəmiqa. O vaxtıda üstümdə qaldıq, fırlattım səni, turladım, qəşəmiqa. Təmiz dil xor oldum, bunun arası pozitiv oldu. Pozitiv deyək, komandir. Dur, çürüyü burda. Dur, çürüyü burda. Amma sizdən bir xahişim olacaq. Çölə bayra çıxanda o barmağa taxılları şəkər olacaq. 11-in qalın gətirin. Neyirsən, onu? Ayə, taxacaq bu sallatların barmağına. Görün bu sükşon quru kimdir basıb ya. Yemez, bu dərd ölü, onu qoy qırağa. Hər şey yaxşıdır. 3 illik əziyyətdən sonra qayıtmışıq geri. Amma bu sakitçilik, qardaş, məni çox narahat eləyir. Bax,